Bakıda keçirilən 4-cü İslam Həmrəyliyi oyunlarının təşkilat komitəsinin nümayəndələri və digər xarici qonaqlar Dreamland müasir yaşayış kompleksində olublar. Azerson Holding'in müşahidə şurasının sədri Abdulbari Gözal Azərbaycanın belə oyunlara ev sahibliyi etməsinin çox qürur verici hadisə olduğunu bildirib. Qeyd edilib ki, Azərbaycanda 2 il əvvəl və bu il keçirilən yüksək səviyyəli yarışların böyük əhəmiyyəti var. Oyunlar çərçivəsində qonaqlar ölkəmizin inkişafının əyani şahidi də olurlar. Müasir yaşayış kompleksinin ərazisində gəzinti də təşkil edilib. Qonaqlar Dreamland Golf Akademiyasında yaradılan şəraitlə tanış olublar. Azərbaycanın golf üzrə gənclərdən ibarət milli komandasının da iştirak etdiyi tədbirdə qonaqlar arasında yarış da keçirilib və qaliblərə mükafatlar təqdim edilib. Dreamland Golf klubunun rəhbəri Philip Jones bu tədbirdə gənclərdən ibarət milli komandanın da iştirak etməsinin çox sevindirici olduğunu bildirib və yaxın gələcəkdə idmançılarımızın böyük uğurlar əldə edəcəyinə əminliyini ifadə edib. 4-cü